Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş MTK yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzilimiz 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 82 kvadrat metrdir. Gördüyünüz kimi geniş yataq otağı. Qanuni iki otaqlıdır. Belə bir geniş işıqlı zalı var. Mənzil təmirdən demək olar yeni çıxıb. Belə bir geniş sanitar qovşağı var. Açıq abalardan istifadə olunub. Qiymət çox münasibdir. Hörmətli abunəçilər, abunə olmağı unutmayın.